Kreditlərin içində batırsan, kredit götürmüsən və necə ödəyəcəyini bilmirsən və buna görə peşmansan. Əgər belədirsə, videonun sona qədər izlə, kreditlərdən necə düzgün istifadə qaydasını mən sənə deyəcəm. Birincisi, kredit götürərkən sənin görəcəyin iş, kredit məbləğinin 10 qatını sənə qaytarmayacaqsa, kredit qətiyyən götürmə. İkincisi, kreditə məhsul götürərkən faiz dərəcəsi önəmli faktordur. Əgər sizin götürdüyünüz məhsul uzun müddətli yatırım üçün götürülürsə, faiz dərəcəsi o qədər də önəmli deyil. Qısa müddətli yatırım üçünsə, buna mütləq diqqət yetirilməlidir. Üçüncüsü, qarşınıza kredit reklamı çıxan kimi qaçıb kredit götürməyin. İlk öncə şərtləri soruşun, sonra isə özünüz axtarış edərək sizə daha uyğun müəssisələri tapa bilərsiniz. Dördüncüsü, kredit varlılar üçündür. Belə bir deyim də var. Bilirəm, bu dəqiqə deyəcəksən ki, varlı krediti nədir? Problem burdadır ki, sən varlı dedikdə bunu maliyyə ilə ölçürsən. Əslində isə belə deyil. Burada düşüncə ilə pulu idarə etmədən söhbət gedir. Kredit yalnız maliyyə savadı olana sərf edir və kredit onun üçündür. Gəlin sizə bunu biraz loru dildə izah edim. Kasıblar adətən səbirsiz olur və hər şeyi anında istəyir. Varlı isə belə deyil. Baxın, kasıbın maaşı 500 manatdır. Cibindəki telefon iPhone 14 və sürdüyü maşın BMW-dir. Bunu misal çəkmirəm. Həqiqətən də belə bir insan var və onu yaxşı tanıyıram. Bu adam faktiki olaraq qazandığından çox xərcləyir. Çünki əlində olanın hər ikisi kreditdir. Adam varlı olmağı yox, varlı görünməyi seçib. Hər ay kredit onun cibinə girir, cibindəkiləri də alır, üstəlik borca da salır. Adətən kasıb adamların evində ən bahalı mebel və bahalı böyük bir televizor olur. Burada varlı nə edir? Varlı bir televizor yox, 10 televizor alır və yanında 10 dənə də PlayStation alır və bir klub açır. Klub ona həm qazandırır, həm də kreditlərini ödəyir. Ona görə də varlılar heç nəyə pul vermirlər. Kluba gələn insanlar ödəniş edir və öz oyunlarını oynayırlar. Onlar sahibkarın həm kreditini ödəyir, həm də ki cibinə qazanc üçün pul saxlayırlar. Yəni sahibkar burada həm qazanır, həm də kreditini ödəyir. Kasıb nəyir? Gedir F30 alır, hansı ki ona 92 benzin tökür. iPhone alır, hansı ki içində kontur yoxdur. Aydın olur mu nə demək istədiklərim? Varlı burada nəyir? Həmən o F30-dan 2 dənə alaraq ya arendaya verir, ya da ki özü üçün rent-a-car açır. Və buradan həm qazanır, həm də kreditini ödəyir. Maşın krediti demişkən, fərq etmir, bura başqa kreditləri də xas etmək olar. Misal üçün, Vasif Prius arendaya götürür. Hər gün həm pul qazanır, həm də ki krediti ödəyir. Bu, düzgün kredit seçimidir. Kreditlər barədə həddindən çox danışmaq olar. Bugün sizə dediklərim sadə və loru dillədir. Qısacası, kredit yalnız iş üçün götürülməlidir. Ətraf nə deyər deyə yox. Hə, bir də, Prius sürənlərə buradan çoxlu salamlar diləyirəm. Oğul, söhbət bir sən nədən gedir? Ayda bir 1500-2000 qazanan mənəm. Mən iPhone 11 işlədirəm. 300-400 manat alan ofisant gedir iPhone 14 işlədir. Sonra deyirlər ki, ölkədə vəziyyət pisdir. Pis gündə olan sənsən dostum, ölkədə vəziyyət pis deyil.